Prezident İlham Əliyev, Arif Alışanovun Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Modern.az-ın məlumatına görə ASTV sədri vəzifəsinin icrası tanınmış jurnalist Rövşən Məmmədliyə tapşırılıb. Rövşən Məmmədov ASTV-yə 2015-ci ildə gəlib. Bu təyinata dək ASTV-də günün nəbzi verilişinin aparıcısı idi. O, daha əvvəllər Lider televiziyasında çalışıb. Rövşən Məmmədov hazırda ASTV-də çalışmaqla yanaşı, Bakı Avrasiya Universitetində də dərs deyir.